Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini bir neçə dəfə pozub. Qarşı tərəf cavab atəşi ilə susturulub. Avropa Birliyi ölkələrinin daxili işlər nazirləri mühacirlərin ölkələr üzrə kvota sistemi əsasında bölüşdürülməsi məsələsində razılığa gələ bilməyiblər. Belçikanın paytaxtı Brüsseldə keçirilən fövqəladə sammitdə birlik ölkələri arasında 120 min mühacirin bölüşdürülməsi məsələsi müzakirəyə çıxarılıb. Fransa və Almaniya mühacirlərin ölkəyə qəbulu və onların sayı məsələsində ciddi qərarların qəbul olunmasına təkid etsə də, bir sıra mərkəzi Avropa ölkəsi sərt öhdəliklərə qarşı çıxış ediblər. Kvota sisteminə qarşı çıxan Avropalı rəsmilərin fikrinə görə, belə bir öhdəliyin qəbul olunması Avropaya daha çox mühacirin axın etməsinə səbəb olacaq. Nazirlərin oktyabr ayında planlaşdırılan sammitində kvota sisteminin qəbul olunacağı gözlənilir. Rəsmi Moskva rejimlərin dəyişdirilməsi ilə məşğul olmur. Suriya ilə bağlı isə hər hansı danışıqlar aparılmır. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Mən bir daha xatırladıram. Həm Xarici İşlər Naziri, həm də prezident səviyyəsində rəsmi Moskva dəfələrlə bəyan edib ki, rejimlərin dəyişdirilməsi ilə məşğul olmur. Suriyanın taleyini gizli danışıqlar yox, Suriya xalqı həll etməlidir deyə Peskov bildirib. Bloomberg agentliyi Rusiyanın Suriya lideri Bəşər Əsədin hakimiyyətdən devrilməsi üçün danışıqlar apardığına dair məlumat yayıb. Çex Respublikasının prezidenti Miloš Zeman Azərbaycana rəsmi səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev beynəlxalq aeroportunda fəxri qaravul dəstəsi düzülüb. Çex prezidenti Miloš Zemanı və xanımını hava limanında Azərbaycanın baş nazirinin birinci müavini Yaqub Eyyubov və digər rəsmi şəxslər qarşılayıb. Bugün ölkədə bilik günüdür. 2015-2016-cı tədris ilində Azərbaycanda ümumtəhsil məktəblərinin birinci sinifinə 150 mindən çox şagird təhsil almağa başlayacaq. Ümumilikdə bu tədris ilində 1 milyon 370 minə yaxın şagird təhsil alacaq. Bu il müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak edərək işə qəbul olunan təqribən 2000 şəxs orta məktəblərdə müəllim kimi fəaliyyətə başlayacaq. Hava haqqında məlumatla tanış olun. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gün ərzində əsasən yağmursuz keçəcək. Havanın temperaturu 28-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir.